Ərəblərin Acınohur çölündə quş ovuna davam etdikləri və hazırda isə Qax Dövlət Təbiət Yasaqlığında nadir quş növlərini ovladıqları barədə video görüntülər yayılıb. Redaktor Nüqtas xəbər verir ki, onların ov etdikləri ərazilərdən hələ də atəş səslərinin eşidildiyi bildirilib. Qeyd olunur ki, Ərəblər hazırda Qax Dövlət Təbiət Yasaqlığında ova davam edir və görüntülərdə parçalanan quşun qırmızı kitaba düşmüş bəqzək olduğu deyilir. Məlumata görə ovlanan Qafqaz durnası da nadir hesab olunan quşlardan biridir və onların təbiət sayı 200 cütdən azdır. Türkiyənin Müdafiə Naziri Ordu Generalı Hulusi Akarla Rusiyanın Müdafiə Naziri Ordu Generalı Sergey Şoygu arasında telefon danışığı olub. Redaktor Nöqtaz xəbər verir ki, bunu Hulusi Akar jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə Rusiyalı həmkarı ilə telefon danışığı zamanı Suriyadakı vəziyyəti müzakirə ediblər. Oradakı terror qruplarının qısa müddətdə nəzarət altına alınması və onlara qarşı bir sıra mübarizə tədbirlərinin qüvvəyə minməsinin zəruriliyini ifadə edilib. Nazir bununla bağlı Rusiyalı həmkarı ilə fikir olduqlarını bildirib. Müzakirələr qarşılıqlı anlaşma şəraitində keçdi. Suriyadakı tədbirlərin görülməsi ilə bağlı razılığa gəldik. Fəaliyyətimizi bu istiqamətdə davam etdiririk. Suriyada zaman-zaman atəşkəs pozulur. Türkiyə silahlı qüvvələri belə hallara imkan verməyəcək. Atəşkəsin pozulması hallarının qarşısını almaq üçün lazımi addımlar atırıq. Qarabağda ən vacib yollardan biri sayılan Qırmızı Bazar Şuşa yolu ilə bağlı xəbər var. Axar Nöqtaz Modern Nöqtaza istinadən xəbər verir ki, yol yerli qanunsuz birləşmələrin nəzarətindən alınaraq Rusiya sülh məramlı missiyasının nəzarəti altına keçəcək. Beləliklə, yolda hərəkət qrafikini yalnız rusiyalı hərbçilər tənzimləyəcək. Bununla da Azərbaycan ordusunun Xocavənd rayonunun Qırmızı Bazar kəndi ilə Şuşa şəhəri arasındakı yoldan daha intensiv istifadə etməsinə şərait yaranacaq. Artıq koronavirusa yoluxma faizi bir neçə dəfə sağalanların sayından üstündür. Bu artıq ciddi siqnaldır və belə olan vəziyyətdə sərt karantin tədbirlərinin keçirilməsi labüd görünür. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Mediabakı Nöqtaz açıqlamasında millət vəkili Elman Nəsirov bildirib. Son günlər ölkəmizdə koronavirus pandemiyasına yoluxma faizi artmaqdadır və xüsusilə də artıq bu günlərdə Nazirlər Kabineti yanında operativ qərargahın yaydığı məlumat doğrudan da bir daha təsdiqləyir ki, artıq müəyyən sərtləşdirmə tədbirlərinin keçirilməsi qaçılmaz olacaq. 1429 nəfərin yoluxması, 548 nəfərin sağalması, 17 nəfərin isə ölüm faktı qeydə alınması onu göstərdi ki, artıq koronavirusa yoluxma faizi bir neçə dəfə sağalanların sayından üstündür. Bu artıq ciddi siqnaldır. Belə olan vəziyyətdə sərt karantin tədbirlərinin keçirilməsi labüd görünür. Xüsusilə də oxşar vəziyyətlərdə sərtləşdirmə tədbirləri bir müddət sonra effekt verir. Əlbəttə ki, bu sərt karantin rejimi müəyyən məhdudiyyətlər yaradır və insanların psixologiyasına da təsirsiz qalmır. Təbii ki, bu müəyyən sosial problemlərin artmasına səbəb olur. Lakin insan həyatı hər şeydən dəyərli və qiymətlidir. Bu məsələyə bu məntiqlə yanaşdıqda görünür ki, bu sahədə müəyyən boşluq yaranıb. Mən hesab edirəm ki, metropolitenin uzun müddət işləməməsi nəticə etibarilə yerüstü nəqliyyat vasitələrindən, xüsusilə də sərnişinlərin avtobuslardan istifadə etməsi faizini dəfələrlə artırıb və biraz da açıq desə milyonlarla insanların daşınmasını metropoliten həyata keçirirdi. İndi isə həmin funksiya avtobusların üzərinə düşüb. Belə olan vəziyyətdə avtobuslarda maska taxılır, dezinfeksiya vasitələrindən istifadə edilir. Amma üçüncü çox mühüm bir şərt, yəni sosial məsafənin saxlanılması, 1,5 metr və 2 metrlik sosial məsafənin saxlanılması artıq qeyri-mümkün olur və insanlar avtobusda çox sıx şəkildə dayanmalı olurlar. Sosial məsafə gözlənilmədən bu faktı ki, əmr mümkün deyil. Bu sənət nəticə itibarilə yoluxma faizinin artmasına gətirib çıxarır. Mənə elə gəlir ki, artıq maskalardan istifadə ilə bağlı heç bir problem yoxdur. Yəni, insanların mütləq əksəriyyəti maskalardan istifadə edir. Deməli, sosial məsafə məsələsi əsas problemlərdən birinə çevrilib. Ona görə də hesab edirəm ki, operativ qərargah qərarlar qəbul edərkən bu faktoru mütləq nəzərə almalıdır və görünür ki, artıq gün ərzində 1500-ə yaxın yeni yoluxma faktı qeydə alınıbsa, bu o deməkdir ki, müəyyən sərtləşdirmə tədbirlərinin həyata keçirilməsi, SMS icazə verilməsi labüd olacaq. Yəni, bunu indidən proqnozlaşdırmaq mümkündür. Analoji vəziyyətlərdə operativ qərargah məhz belə addımlar atıb deyə millət vəkili bildirib. Qarabağdakı terrorçu rejimin başçısı barəsində Azərbaycan hüquq mühafizə orqanları tərəfindən cinayət işi qaldırılmış Aray Karutunyan martın 25-də yenidən İrəvanda peyda olub.
Axar.misavat.com'a istinadən xəbər verir ki, o Ermənistan Xarici İşlər Nazirliyi başçısı Ara Ayvazyanla görüşüb. Məlumata görə görüşdə humanitar məsələlər, sosial-iqtisadi problemlər müzakirə olunub. Bir daha Azərbaycan həbsxanalarında saxlanılan erməni terrorçuları məsələsindən danışılıb. Ayvazyan Artunyan görüşündə ATƏT-in Minsk qrupunun həmsədrlərinin bundan sonraki proseslərdə iştirakının zəruriliyindən də bəhs olunub. Görüşün İrəvanda keçirilməsi ondan xəbər verir ki, Azərbaycanın dövlət başçısının səbt xəbərdarlığından sonra artıq Ara Ayvazyanın Xankəndi şəhərinə yolu bağlanıb. Üstəlik terrorçuların başçısı ilə görüşdə əski parçasının qoyulmaması da diqqət çəkir. AK Partiyanın sədri Tural Abbaslanın Zəngəzurla bağlı fikirləri Ermənistanda müzakirə mövzusuna çevrilib. Publika.az xəbər verir ki, Hraparak nəşri Azərbaycanlı siyasətçinin fikirlərinə istinadən Azərbaycanın Zəngəzuru qaytarmaq planlarının olduğunu yazır. Tural Abbaslı TV Müsavata müsahibəsində Zəngəzurun Azərbaycan torpağı olduğu faktını xatırladaraq, növbəti bahar bayramımızı Zəngəzurda qeyd edək çağırışını etmişdi. Türkiyənin son illərdə regional siyasətini şərqə tərəf genişləndirməsi, xüsusilə Cənubi Qafqaz və Mərkəzi Asiya açılımı Rusiyanı ciddi narahat edir. Həmçinin Ankaranın Qara Dənizdə fəaliyyəti və Ukraynanı silahla təchiz etməsi, Moskvanı Suriyada Türkiyəyə qarşı fəaliyyəti sövq edib. İrtvildə Rusiyanın hücumu və Türkiyə sərhədlərinə yaxın hərbi əməliyyatlar keçirməsi Ankara təzyiq mexanizmidir. Amma Türkiyənin Moskvanın bu provokasiya qarşısında geri çəkilməsi gözlənilmir. İki ölkə arasında artan siyasi, iqtisadi, enerji və hərbi texniki əməkdaşlığa baxmayaraq, Moskva Türkiyənin artan regional mövqeyini özünə təhdid hesab edir. Məhz Turan ideyasının Moskvada yüksək səviyyədə dilə gətirilməsi bununla əlaqəlidir. Rusiya Türk dövlətlərindən ibarət Türkiyənin hərbi blok qurmasından narahatdır. Türkiyə İdbildə Rusiyanın bu təxribatlara qarşı Şimali Suriyada yenidən hərbi əməliyyatlar keçirib. Nəzarət etdiyi arealı genişləndirə bilər və bu prosesdə Amerika Birləşmiş Ştatı Ankaranı dəstəkləməsi mümkündür. Rusiyanın Türkiyəyə qarşı İdbildə təzyiq etmək mexanizmi var. Amma Türkiyə Rusiyaya Ukraynada, Cənubi Qafqazda, Liviyada və Mərkəzi Asiyada təsir etmək gücünə malikdir. Bundan sonra iki dövlət arasında münasibətlərin kəskin olacağı, buna baxmayaraq əməkdaşlığın davam edəcəyi gözlənilir. Ankaranın NATO və Qərbin Rusiyaya qarşı sanksiyalardan istifadə edib Moskvaya təzyiqlər edəcəyi mümkündür. Rusiya artıq regionda Türkiyənin maraqlarının tanınmasına məcburdur. Amerika Birləşmiş Ştatı və NATO-nun Moskvaya qarşı hərəkətə keçməsi Rusiyanın beynəlxalq müstəvidə mövqelərini zəiflədəcək. Bu da Türkiyəyə imkan verəcək ki, Cənubi Qafqaz və Mərkəzi Asiya istiqamətində siyasi, hərbi və iqtisadi maraq imkanlarını artırsın. Qeyd edim ki, Prezident Rəcəb Tayyib Ərdoğan Qarabağda əldə edilən razılaşmaların yerinə yetirilməsini axıra qədər izləyəcəklərini bildirdi. Çünki razılaşmaların yerinə yetirilməsi Türkiyənin regional maraqları çərçivəsindədir. Bu, Cənubi Qafqazda əldə edilən 10 noyabr 2020-ci il razılaşmasının yerinə yetirilməsi üçün Ərdoğanın Kremlə çağırışı idi. Ankara prosesləri diqqətlə izləyir və Suriya, Ukrayna iki ölkə arasında artan narazılığa baxmayaraq Qarabağdakı razılaşmaya Moskva əməl etmək zorundadır. Çünki ortada Azərbaycan amili var və Ermənistanın baş naziri Nikol Paşinyan burada maraqlıdır. Məhz 10 noyabr və 11 yanvar razılaşmalarının yerinə yetirilməsi üçün Ankara, Bakı və Nikol Paşinyan hökuməti ortaq maraqlara malikdir. Ona görə də Rusiya tərəfi Türkiyə ilə böhrana baxmayaraq prosesi sabotaj edə bilməyəcək. Hər bir xalqın savadı, mədəniyyəti onun flora və faunaya olan münasibəti ilə ölçülür. Ən azından son bir neçə ili Ekofront başda olmaqla bir çox qeyri hökumət təşkilatları, bloggerlər və adi sosial şəbəkə iştirakçıları onsuz da kəsad olan Azərbaycan faunasının ərəb şeyxləri tərəfindən vəhşicəsinə məhv edildiyi barədə materiallar paylaşır və həyəcan təbili çalırlar. Hər dəfə Ekologiya və Təbii Sərvətlər Nazirliyi bir neçə nəfərin cərimə edildiyini elan etməklə işini bitmiş sayır. Bu isə sadəcə xalqı ələ salmaq deməkdir. Ona görə ki, hamı həmin şeyxlərə ən azından yerli icra başçıları, güc strukturlarının rəhbərlərinin şərait yaratdıqlarını çox gözəl bilir. Bugünə qədər onlardan biri də nəinki cəzalandırılmayıb, heç adları da çəkilməyib. Deməli, bu cinayətin başında duranlar elə onun qarşısına almalı olan vəzifəli şəxslərdir. Yəni, bu xalqın nə qədər savadsızı, mədəniyyətsizi varsa, onlar vəzifə başındadırlar. Pravda.az-ın xəbərinə görə bunu hüquqşünas Aslan İsmayılov deyib. Aslan İsmayılov bildirib ki, son bir neçə gündür yenə də ərəb şeyxlərinin vəhşiliyi bütün resurslardan sosial şəbəkələrdə nümayiş etdirilir. Yenə də Ekologiya və Təbii Sərvətlər Nazirliyi elan edir ki, bir neçə nəfər cərimələnib. Bu qudurğan ərəbləri yox, onları himayə edənlər, onlara şərait yaradan savadsız, mədəniyyətsiz vəzifələr cəzalandırılmalıdır. Əks halda hamılıqda eyni nazirin özünün məsuliyyətə cəlb olunması tələb olunmalıdır. Başqalarını bilmirəm, əgər bu cür saymazlıq davam edərsə, fəaliyyətimin önəmli hissəsini nazir Muxtar Babayevin fəaliyyətinə
ölkəsinə həsr edəcəyimə söz verirəm. Hamını da buna çağırıram. Bəlkə böyük kampaniya başlamaqla bu biabırçılığın qarşısını ala bildik. Baş verənlərin bir adı var, pula görə hər şeyimizi satmaq.